UEFA Avropa Ligasında playoff mərhələsinin cavab oyunları keçirilib. Azərbaycan çempionu Qarabağ Bakıda Tofiq Bəhramov adına Respublika stadionunda Olimpiya Ljubljana'nı qəbul edib. Sloveniyada rəqibinə 2-0 hesabı ilə qalib gələn komandamız doğma arenadakı qarşılaşmaya yaxşı başlayıb. Qarabağ futbolçularının hücumları penalti ilə nəticələnib. Baxın, əli ilə Andrade'nin ayağına toxunur. Bəli, yıxılmağına səbəb də məhz bu oldu. Bəli, bu da bəs edir ki, penalti nəhayət ki onu gördülər. Bu penalti olmalıdır. Penalti verildi. Bəli. Penalti verilir. 24-cü dəqiqədə Toral Bayramov 11 metrli nöqtədən qapını dəqiq nişan alıb. Geri düşdükdən sonra məcburdular ki, daha da açıq futbol oynasınlar. Fasiləyə kimi tarazlı bərpa olunub. Diego Costa Pinto fərqlənib. 1-1. Az sonra Qarabağın qapısına penalti təyin edilib. Amma vara baxan hakim bu qərarını ləğv edib. Top tam olaraq rəqib futbolçunun nəzarətində deyildi. Yox, yox. Qeyd edək ki, qalan vaxtda hər iki tərəfin qol vurmaq üçün bir neçə imkanı olub. Amma tərəflərin səylərinə baxmayaraq, qapılar toxunulmaz qalıb. Beləliklə görüş 1-1 hesabı ilə bitib. Bununla da ilk oyunda 2-0 hesabı ilə qalib gələn Qarabağ, iki qarşılaşmanın nəticəsinə görə Avropa Ligasının qrup mərhələsinə vəsiqə qazanıb. Olimpiya isə mübarizəni Konferans Ligasında davam etdirəcək. Futbolçularımı təbrik edirəm. Azərkeşlərimizi təbrik edirəm. Təşəkkür edirəm hər birinə. Bugün baxmayaraq çox gərgin oyun alındı, amma nəticə bizi qane elədi. Və heç bir futbolçuya belə deyək, irad bildirmək istəmirəm. Yəni çox əziyyət çəkdilər bugün və hər birinə əksinə təşəkkür edirəm ki, baxmayaraq bizim bugün problemlərimiz var idi. Buna baxmayaraq çox vacib idi bu il bizim üçün qrupda iştirak etmək. Çünki mən həmişə dəfələrlə demişəm ki, hansısa bir uğuru əldə etmək, hansısa bir səviyyə gəlib çatmaq asandı, amma orada qalmaq çətindir. Biz bugün bunu bacardıq və yenə ən azından öz sizləri, öz azərkeşlərimizi Avropa futbolundan, belə deyək, ayırmadıq. Ən azından bu həyəcan ilin sonuna kimi olacaq.